Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahnın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun əhləbeytə sahiblərinin üzərinə olsun. Baxın, çox insanlar hər zaman nədən şikayət edirlər? Cinin, şeytanın musallət olması, bunu incidir, gecə yata bilmir və ya bəzən gözünə görsənir, bəzən səs-səsi vəsayərlə-vəsayərlə. Yəni sehrdən, cadudandan, cinin və insana musallət olması. Ən böyük səbəbiniz nədir? İbnə Qeyyim buyurur ki, və ən çox təsəllüt ərwahul xəbîsə və şirkin ruhları, yəni çirkin bu şeytanların insanlara və onun ailəsinə, subhanallah, təsəllüt olmasının ən böyük səbəbi nədir? Dini dinə bağlı olmamaları, subhanallah. Dinə sərrməmələri, qanəllərinin boş olması, ibadət yox, namaz yox, ancaq nədir? Günahlarla keçirir. Yəni dilləri ilə zikretmirlər. Allahdan qorunmurlar, İhlas Fələq nəsralarını oxunmurlar. Peyğəmbərimizin dediyi duaları etmirlər. O zaman bu xəbiz çirkinlər də nə edir? İnsanlara nə edir? Təsallüt edər. İncidər insanda nə silahı var? Qoruna bilmir, subhanallah. Və ona nə edir? Təsir edir. Ona görə də elədir. Ən böyük səhabi budur. İnsanlar nəyə şikayət edir? Niyə belə oldu? Sən Rəbbünə bağlı değilsən, qəlbin boş, zikr yox, qorunmaq yox. Sən özünü qorumursan, sən silahın yoxdur. Ona görə cinlər, şeytanlar insana təsallüt edir və insanı nəyinir, incidir. Sən özünü qorumursan, bes necə olsun qorunmayandan sonra? Ona görə də insan birinci qorumalıdır özünü ki, onlardan uzaq olsun. Uca Allah adına bizi, ailəmizi, varadlarımızı cinlərdən, o çirkinliklərdən qorusun. Amin.